bir gün bu dünyadan gedəsi olsan, məni də özünlə apar sevgilim. Tək qoyma gəl mənim tutarlarımdan, məni bu dünyadan qopar sevgilim. Ölüm dairə bilməsin bizi, ölümün dadını bildikdə dadaq, soyuq məzarında, qara torpaqda, birlikdə dəfn olaq, birlikdə yataq. Ruhumuz qovuşsun səmada bizim, sonsuz əbədiyyətə əl-ələ gedək, Tanrının izi ilə, onun əmri ilə, sirah körpüsündən birlikdə keçək. Günahsız cənnətin qapılarından bircə daxil olaq bizim ikimiz. Yerdə bir-birimizi sevdiyimiz tək, göydə də yaşasın bizim sevgimiz. Göydə də yaşasın bizim sevgimiz.